Lüğət, Molla Nəsrəddinin Qamüsül əlamından. Ehtimal, yəni birinin malına həmlə eləmək. Həmin ləfz Gəncə, Quba, Qarabağ və Naxçıvan mahallarında çox işlənir. Xorasan və Məkkə yollarında dəxi möhtatdır. Ehsan, gözəl adamların xörəyi. Məsələn, qırqovul ya toyuqla bişmiş pulov. Ehzar, xan ya qubernat qapısında məətəl olmaq. İranda və Qafqaz müsəlmanlarının içində çox istəymal olunur. İxtira, yəni xörlərin peşəsi. Müsəlman içində istəymal olunmağı caiz deyil. Amerika və Germaniyada çox işlənən sözdür. Əzlal, xalqı vəz və nəsiyyətlə lal eləmək. Bu sözü məhz vaizlər istəymal eləyirlər. Əramil, dul övrətlərə meyl eləmək və onları 15 dəqiqənin müddətinə mütə eləmək. Xorasanda və İran məmləkətlərində çox istəymal olunur. Qafqazda dəxi az işlənmir. İstibdad, füqəranın və qürəbanın dadına yetişmək. İran, Rusiya və Osmanlı hökumətlərinin idarəsinin ovzağı. İstihmam, yəni isti hamama getmək. Naxçıvanda və Təbrizdə hər dəqiqə istəymal olunur. İstihya, ölünü diriltmək. İslam aləmində keçən vaxtlarda çox işlənirdi. Amma indi bərək surətdə istəymal olunur. İstixdam, damın içinə övrəti qatıb qapıya qıfıl vurmaq. Amma 3-4 övrət sahibləri üçün çətinliklə tələffüz olunur. İstirahət, isti hamamda uzun yatıb rahat olmaq. İstecal, əcəlin tez yetişməyinə tələsmək. Qafqazın qərib fəhlələrinin arzusu. Molla Nəsrəddin jurnalı, 21 aprel 1906-cı il, 3-cü nömrə. Poçt qutusu, Lənkəranda Məşədi Oruç Heydərəli oğluna. Göndərdiyiniz məqaləni çox razılıqla çap eləyərik. Bu şərtlə özünüz Tiflisə təşrif gətirib yazdığınız məqaləni oxuyasınız. Göyçayda cənab Mıki ağaya. Üzərlik yandırınız, dua yazdırınız, tas qurdurunuz, hər nə eləyirsiz eləyiniz. Amma heç bir çarı eləməsəz, dəxi də məsləhətdir. Qarabağda Hüseyn Kərbalayı L oğluna. Yazıb soruşursan ki, nə səbəbə məcmuəmizin tarixini və neçə gündə bir çıxacağını yazmamışıq. Gərək belə olaymış. Olacağa çarə yoxdur. Biraz səbr lazımdır. Hamısını axırda bilərsən. Dəxi niyə ürəyini sıxırsan? Birinci nüsxəmizdə etdiyimiz suallara cavab. Vladikavkaz şəhərində bir şəxsdən ki, adı yadından çıxıb. 1. Mollaları və övrətləri rədd eləməyin çarəsi o evin qapısında bir nəfər Xorasan ya Təbriz dilənçisi əyləşdirməkdir. 2. Tənbəllik və qeyrətsizlik İran məmləkətindəndir. Haman şəhərdədir ki, orada şeyxi və üsul-i bəhsi həmişə var, yəni Kirman şəhərində. Molla Nəsrəddin jurnalı, 21 aprel 1906-cı il, 3-cü nömrə. Amolalar, niyə məni döyürsünüz? Olmaya məndən qorxursunuz? Olmaya qorxursunuz ki, əyilib cəmaatın qulağına bir neçə söz pıçıldıyam, bir neçə mətləblərdən agah eləyəm. Olmaya qorxursunuz ki, məcmuəmin vərəqlərini nökərlər samavar alışığı eləyə-eləyə və şəkillərini uşaqlar oynada-oynada axırda cəmaat gözünü açıb bəzi işlərdən xəbərdar ola. Olmaya siz başa düşürsünüz ki, bir məmləkətdə iki padşah və bir əsirdə iki molla ola bilməz. Ya Molla Xəsrəddin, ya Molla Nəsrəddin, heç eybi yoxdur. Döyürsünüz, döyünüz. Amma bunu da biliniz, ey mollalar ki, günlər dolanar, sular axar, zəmanə təzələnər və axırda yetim yesir və keçər küçəl qardaşlarım dostu ilə düşmənini tanıyıb, haman yoğun dəyənəkləri sizin əlinizdən alar və başlar. Dəxi dalısını demirəm. Və bu da o vaxt ola bilər ki, keçər küçəl, tumançaq və bambılı, bit və sirkəli qardaşlarım sizlə mənim təfavütümü başa düşərlər. Hərçənd ki, siz də mollasız və mən də mollayam və lakin bizim aramızda bir balaca fərq var. Baş ağrısı da olur. Amma bu barədə bir neçə söz deməyi özümə lazım görürəm. Bizim təfavütümüz
bir neçə qismdir. Əvvələn, mən molla ola ola, müsəlman qardaşlarıma vəz eləyən vaxt deyirəm, bir Allaha sitayiş eləyin, bir də Peyğəmbərə və imamlara itayət eləyin. Amma siz deyirsiniz, Allaha da sitayiş eləyin, Peyğəmbərə də, imamlara da, mollalara da, dərvişlərə də, ilan oynadanlara da, fala baxan, tas quran, dua yazan, cadükün, həmzad, əcinnə, kəlilə, dimnə, şeytan, div, mərriq, sərriq, tərriq, amaq, şaşan, küflə qurdu, mıq-mıq, mozalan, bunların cümləsinə sitayiş eləyin. İkinci, mən də mollayam, siz də molla. Amma mən müsəlman qardaşlara deyirəm, ey müsəlmanlar, gözünüzü açınız, mənə baxınız. Amma siz mollalar deyirsiniz, ey müsəlmanlar, gözünüzü yumunuz, mənə baxınız. Üçüncü, mən bir müsəlman uşağı küçədə görəndə deyirəm, bala, burnunun fırtdığını sil. Və həman uşaq arxalığının sol qolu ilə başlayır burnunu silməyə. Amma siz mollalar həman uşağı görəndə deyirsiniz, gədə, qırışmal, qaç atana de ki, vədə elədiyini bugün göndərməsə, bir elə bəddua oxuyaram ki, yeridiyi yerdə daşa dönər. Dördüncü, mən də mollayam, siz də mollasız. Amma bir balaca təfavütümüz də budur ki, mən heç olmasa bir parça qalın kağız üstə bir neçə nağıl nuğul yazıb, ilan qurbağa şəkli çəkirəm və paylayıram müsəlmanlara ki, oğul uşaq şəkillərə baxıb gülsünlər və nökərlər kağızını alışıq eləyib asanlıqla ocağı yandırsınlar. Amma siz mollalar deyirsiniz, uşaqların da canı cəhənnəmə, nökərlərində. Siz mollalar deyirsiniz, millət necə tarac olur olsun, nə işim var? Düşmənlərə möhtac olur olsun, nə işim var? Qoy mən tox olum, özgələri ilə nədir kari? Dünya və cahan ac olur olsun, nə işim var? Səs salma, yatanlar ayılar, qoy hələ yatsın. Yatmışları razı deyiləm, kimsə o yatsın. Tək-tək ayılan varsa da, haq da adıma çatsın. Mən salim olum, cümlə cahan batsa da batsın. Millət necə tarac olur, olsun, nə işim var? Düşmənlərə möhtac olur, olsun, nə işim var? Salma yadıma söhbəti tarixi cahani. Əyyam-ı sələfdən demə söz, bir də filani. Hal isə gətir meyl eləyim dolmanı nani. Müstəqbəli görməyinə gərək, ömürdü fani. Millət necə tarac olur olsun, nə işim var? Düşmənlərə möhtac olur olsun, nə işim var? Övladı vətən, qoy hələ avarə dolansın. Çirkab-ı səfalətlə əli başı bulansın. Dul övrət isə, sailə olsun, o da yansın. Ancaq mənim avazı işənim ucalansın. Millət necə tarac olur olsun, nə işim var? Düşmənlərə möhtac olur olsun, nə işim var? Hər millət edir səfhəyi dünyada tərəqqi, eylər hərə bir mənzil məvadə tərəqqi. Yorğan döşəyimdə düşə gər yada tərəqqi, biz də edərik aləm-i röyada tərəqqi. Millət necə tarac olur olsun, nə işim var? Düşmənlərə möhtac olur, olsun, nə işin var? Molla Nəsrəddin jurnalı, 28 aprel 1906-cı il, 4-cü nömrə. İran təqvimindən, bu il həmşəki kimi çox toz olacaq. Hər gah yağış yağsa, yerdən nəbatat çox göyərəcək. Sel gəlsə, damdaşı dağıdacaq. Yayda istidən odun təsiri olmayacaq. Böyük kimsələr kiçiklərin sözünə baxmayacaqlar. İran tərəqqi eləyəcək, Yaponiya tənəzzül. Əgər 1906-cı ildə ixtişaşı inqilab qeyri-məmləkətlərdə zuhur eləsə, İranda və Qafqaz müsəlmanlarının arasında meymun oynatmaq və əl quşu saxlamağa bir tərəfdən maneçilik olmayacaq. Bir para millətlərin içində rəylər müxtəlif olacaq. Osmanlı ilə Bolqariya ya davı eləyəcək, ya etməyəcək. Davı etsə ya Osmanlı basacaq, ya Bolqariya. Həyat mühərrirlərindən Cənab Əliyağazadəyə. Həyatın 86-cı nömrəsində yazırsınız ki, millətimizin tərəqqisi qəzet, məcmuə və kitabların artmağı ilə olar.
Lakin görünür ki, siz də ümidvar kimi mollalara sərkeşlik və itayətsizlik eləyirsiniz. Və həmin nömrədə Cənab Molla Hafiz Məhəmmədəmin Şeyxzadənin buyurmağına mültəfit olmursunuz. Diqqət etmişsiniz ki, Cənab Şeyxzadə qəzetlərin, qələmlərin çoxalmağından hevslənib fəryad qoparır. Ay haray! Bu son vaxtlarda əksər qələmlər sütur-i müstəqimdən intihar eləyirlər. Bəzi mollaların iç üzlərini açırlar, sirlərini, zəmirlərini qanıb cəmaatı başa salırlar. Aman, qoymayın belə işlər ola. Din iman əldən gedə. Biz bərabərlik namına sizdən təvəqqə eləyirik ki, Cənab Şeyxzadənin əmrinə itayət eləyib yazdıqlarınızı düzəldəsiz. Yoxsa sizin də alnınıza tezliklə ağ olmaq damğası basılar. Molla Nəsrəddin jurnalı 28 aprel 1906-cı il 4-cü nömrə. Bir para hikmətli danışıqlar. Məşədi Pirqulu, nə qayırırsan? Heç sad. Bə burada nə üçün durubsan? Heç. Elə belə. Kimi gözləyirsən? Heç kimi. Gedirsən, gəl gedək. Heç bilmirəm. Bə nə vaxta dək burada duracaqsan? Valla, heç özüm də bilmirəm. Əgər istəyirsən, gedək. Kərbəlayəsən, utanmırsan, qızarmırsan, ayaq yalın, tumançaq və başı açıq çıxırsan küçəyə. Valla, utanmağa utanıram. Amma qorxuram, qızaram. Qaradavoylar gəlib tutub aparalar, qatalar dama ki, rəngin qırmızıdır. Molla Nəsrəddin jurnalı, 28 aprel 1906-cı il, 4-cü nömrə.